Peygamber buyurur, kalbimin üstüne bulut çökmesin diyene gün ərzində 70 dəfə istəğfurullah deyirəm. Əlbəttə peyğəmbərlərin tövbəsi, istiğfarı bizim tövbələrimizlə fərqlidir. İnsan kamilləşdikcə fikirləri değişir, tövbələri değişir. İnsan bugün günahına tövbə eləyirsə, kamilləşdikcə etdiyi o yaxşı əməllərə baxır, bəyənmir deyib, bu sənə layiq deyildi, onu tövbə eləyir. Kamil insanın tövbəsi ilə bizim tövbəmizin fərqi var. Peyğəmbərin tövbəsi bizdən fərqlidir bir başqa mənada. O da budur ki, nəinki günah edib tövbə edir. Tövbə edir ki, günah ondan uzaqlaşsın. O günah buludu ona tərəf üst tutmasın deyənə tövbə edir. Günah buludu ona üst tutmasın.